Hər vaxtınız xeyir, ABA Media izləyiciləri. Bugün mən sizinlə Azərbaycandakı son həftələrdə baş verən ictimai, iqtisadi, siyasi vəziyyətlə danışacağım. Öz fikirlərimlə bölüşdürəcəm. Demək olar, Azərbaycanda vəziyyət xeyli, iqtisadi vəziyyət xeyli ağırlaşıb. İnsanların vəziyyəti dözülməz həddə çatıb. İnsanlar çörəklə imtihanını çəkilir. Bu, Azərbaycandakı vəziyyətin, xalqın vəziyyətin xeyli ağır olmasını göstərir. Bunlar da hamısı ondan ibarətdir ki, Azərbaycanda olan iqtisadiyyat bir qrup şəxsin, Paşa Holding əlindədir və başqa qrupların, məsələn, Beylər Eyyubovun və başqa qrupların əlindədir. İctimai-siyasi vəziyyət ona görə də xeyli ağırlaşıb. Çünki biznes aləmi tamam deyə olar ki, köçüb. Xırda biznes ümumiyyətlə yox dərəcəsinə gəlib çatıbdır Azərbaycanda. Bütün bunların ona görə xalqın vəziyyətini ağırlaşdırır bunlara görə. Hüquq sistemi demək olar ki, Azərbaycanda işləmir. Hüquq sistemi tam iflasa uğrayıb. Məsələn, biz son dövrlərdə tərtər hadisələri haqqında xeyli danışmışam. İndi də deyirəm ki, tərtər hadisəsi ümumiyyətlə Azərbaycanda bu terror hadisəsi açılmayacaq. Çünki bu terrorda casusluq faktı var. Casusluq, yəni bu, Rusiya dövlətinin casusları tərəfindən bu terror həyata keçirilmişdi. Lakin xalq tərəfindən, ictimaiyyət tərəfindən buna təpki olduğundan demək olar ki, prokurorluq tərəfindən yalan da olsa, yalan deyirəm mən ona, cinayət işi açılmışdır. Lakin bu cinayət işi bilinir ki, üzdən pərdə asmaq nətər deyirlər, üzdən pərdə asmaq üçündür. Son zamanlar isə bu həftə 2-3 gün bundan qabaq isə o cinayət işi ictimaiyyət tərəfindən, ictimai vəkil və hüquqşünas İlham Aslan oğlu tərəfindən bu cinayət işinin istintakının tam işgəncə görənlər orada danışıqlarına görə biraz ümid var idi. Lakin son həftədə İlham Aslan oğlunu dövlət tərəfindən şərlənərək heç ay həbs olunması, 5 ay müddətində həbs olunması bu göstərir ki, ümumiyyətlə tərtər işi biz dediyimiz kimi qabaqlar dedik, tərtər hadisəsi açılmayacaq. Ancaq hakimiyyət dəyişikliyi olandan sonra bu hadisə açılacaq. Bir az ümid vardı ki, İlham Əliyə bu cinayəti aça. Lakin indi ümid yoxdur. Bu cinayəti aça. Burada olan xarici qüvvələrin, Qazaxıstan hadisələrindən sonra xarici qüvvələrin, yəni Rusiyanın əl-əyağını yığışdırmaqdan ölçülü tərtərdə Rusiya cəsuslarını burada Müdafiə Nazirliyi tərkibindən, hərbi prokurorluğundan hamısını tutub həbs edə. Lakin bu baş vermədi. Bu cinayəti xalqın tərəfində olan ictimai vəkil İlham Aslanov tutulması bir də sübutdur ki, bu cinayət ümumiyyətlə açılmayacaq. Sonra xarici siyasətdə demək olar ki, tam iflas olunub. Hökumətin siyasəti iflas olunub. Son zamanlar məsələn, Serbiya dövləti ilə viza qurulmasından danışmaq istəyirəm. O dövlətlə viza qurur ki, Azərbaycan hökuməti viza sistemini ləğv eləyir. Daha doğrusu viza sistemini ləğv eləyir. O dövlətlə ki, hansı ki dövlət Serblər, biz bildik ki, Bosniya müsəlmanları, yəni Bosniya türklərini 95-ci ildə qətl etmişlər. Onları vəhşi gəsinə təhkə bir dənə şəhərdən 8 minə yaxın Bosniya müsəlmanlarını qırmışlar 3 gün ərzində. 3-5 gün ərzində Bosniya. Bu da onu göstərir ki, ümumiyyətlə bu xarici siyasəti hökumətin deməli olar ki, iflasdadır. Nəyə görə ona deyirəm Serbilərdən? Çünki Serbiya dövləti 44 gün müharibə dövründə Ermənistanla 44 gün müharibə dövründə Serbiya ondan qabaq, müharibə başlamamışdan qabaq Ermənistana xeyli miqdarda silah, yəni min atanlar göndərmişdi. Bu da ən əsası ondan belə ki, biz də bilirik ki,
Serbiya ilə Rusiya dövlətinin hərbi sənayesinin, hərbi sənaye müqavilələri var. Serbiya Rusiya icazəsi olmadan ora göndərə bilməzdi. Rusiya əli ilə Serb dövlətindən ora deməli ki, Qarabağda silah, hansı ki bizim ilk gündə həmən min atanlardan bizim şəhidlər, xeyr miqdarda şəhidlərimiz olmuşdu. Bu dövlətlə viza rejimini ləğv etmək düzdür. Ancaq ondan ibarətdir ki, yəni Rusiya dövlətindən sifarişi ilə olub bu viza rejimi. Rusiya dövlətinin qorxusundan, İlham Əliyevin Putindən qorxmasının nəticəsində kimlə deyil, onunla da viza bağlaya bilər. Başqa dövlətlərlə viza sistemini ləğv eləyə bilməz başqa dövlətlərlə. Başqa dövlətdə, çünki İlham Əliyevin o məsələn o Türkiyə ilə demək olar ki, 1-2 il bundan qabaq viza sistemi ləğv edildi. Bizim can bir qardaş olan dövlətdən bu yaxınlarda 1-2 il olar ki, ləğv edildi. Amma Serbiya dövlətdən, hansı ki Rusiyanın bir nömrəli və bizim Rusiyanın bir nömrəli əlaltısı olan dövlətlə viza sistemini ləğv etmək, bu biyabırçılıqdır. Bu biyabırçılıqdır ki, Qarabağ məsələsi isə tam da dalana dirənib. Nəyə görə dalana dirənib? Ona görə ki, 20-ci ilin 9 noyabrın bəyannaməsindən sonra sülh mərhələlərinin Azərbaycana yerləşdirilməsi bu Qarabağ məsələsinin dalana dirənməsi deməkdir. Bu yaxınlarda New York Times qəzetində bir məqalədə dərc edilmişdi. Orada yazılmışdı ki, şey, Amerika jurnalisti yazmışdı. Jurnalist, siyasi jurnalisti o da. Siyasi publisi jurnalisti yazmışdı ki, əgər Azərbaycan bir neçə müddətdə, 1-2 gündə keçsəydi, demək olar ki, Xan kəndini alacaqdı və Qarabağ məsələsi bitəcəkdi. Lakin 8-i və 9-u səhər Azərbaycana atılmış İskəndər raketləri bunun qarşısı aldı və Azərbaycan hökuməti geri keçirdi. İlham Əliyevin qorxaqlığı bundan bilindi. Gələk geri keçirməyəcdi. Çünki Türkiyə ordusu Azərbaycandaydı və bu mütləq axıra kimi Xan kəndini gedib almalı idi. Ona görə Qarabağ məsələsində bu vəziyyətlərdə çox pis gündədir.